Salam, eləmsin. Salam. Ahmet Bey, dünən Azərbaycan Prezidenti Laçında Qarabağ separatçılarına həm humanizmini müşahidə etdirdi və eyni zamanda sərt xəbərdarlığını da bildirdi. Sizcə dünənki, yəqin ki, sonuncu bu xəbərdarlıq olacaq. Bundan sonra Azərbaycanın Qarabağla bağlı planları nədir sizcə? Bəli, dünən ölkə başçısı Cənab İlham Əliyevin Laçın rayonuna səfəri zamanı rayon ictimaiyyəti ilə görüşündə bir sıra mühüm mesajlar səsləndirdi ki, hesab etmək olar ki, bu mesajlar ünvanına çatdırıldı. Ünvan isə bildiyiniz kimi, kim idi Qarabağ bölgəsində yaşayan, hələ ki fəaliyyət göstərən qondarma separatçı rejimin funksionerləri, fəaliyyət göstərən rəhbərləri, yalancı dırnaqarası rəhbərləri, eyni zamanda bu qondarma rejimə hər tərəfli kömək göstərməyə, belə deyə də, özlərinə borc hesab edən bir sıra siyasi dairələr və insanlar vardı ki, onlara ünvanlanmışdı. Ölkə başçısı öz çıxışında bir daha onlara bildirdi ki, son gedən proseslər fonunda, xüsusilə aprel ayının 23-də Azərbaycan tərəfindən nəzarət buraxılış məntəqəsi quraşdırıldıqdan sonra bölgədə yaşayan ermənilərə və xüsusilə separatçılara göndərilən o dəstəklər artıq kəsilib. Nəzərə alsaq ki, yaxın zamanlarda Kişinyovda, Brüsseldə və oktyabr ayında da İspaniyada keçirilən görüşlərdə artıq sülh sazişinin imzalanması, belə deyək də, reallaşacaq. Bu seçim artıq Ermənistan siyasi hakimiyyəti üçün, Ermənistan cəmiyyəti üçün, ümumiyyətlə Qarabağda yaşayan ermənilər üçün son bir şans kimi dəyərləndirilə bilər. Məsələn, ölkə başçısı Cənab İlham Əliyev çıxışında bildirdi ki, biz iki dəfə onları Bakı şəhərinə dəvət elədik ki, gəlin burada danışıqlar aparaq. Lakin separatçıların göstərdiyi təzyiqlər nəticəsində həmin belə deyəndə erməni izmasının Bakı şəhərinə gəlməsi mümkün olmadı. Bundan sonra isə belə bir çağırışlar olmayacaq. Ya onlar özləri bu məsələdə təslim olub Azərbaycanla danışıqlara birbaşa başlamalı, reinteqrasiya prosesləri olmalı və yaxud da ki, biz özümüz bunu müvafiq şəkildə həyata keçirdəcəyik. Hesab edirəm ki, ölkə başçısının dünənki verdiyi siyasi mesajlar eyni zamanda separatçı qurumun rəhbərləri üçün də vacib bir mesaj olmalıdır. Çünki bilirsiniz ki, yəni son proseslər fonunda xüsusilə də hər iki ölkə arasında sülh gündəliyinin dəstəklənməsi, bölgədə sülhün bərqərar, təhlükəsizliyin bərqərar olması fonunda bu olduqca vacib bir məqamdır. Yəni çıxış yolu deyək ki, onların çıxış yolu və imkanları, alternativləri elə də çox deyil. Ya Azərbaycan Respublikasının konstitusiyasına uyğun olaraq Azərbaycan vətəndaşlığını qəbul edəcəklər, əks halda isə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin maddələrlə tanış olub, müvafiq məsuliyyətləri öz üzərində hiss edəcəklər.